gündəmi təqdim edirik. 44 günlük müharibədən sonra Ermənistanda yalnız siyasi deyil, sosial, iqtisadi və demografik problem də daha da gərginləşir. Biz bu haqda danışacağıq və bundan sonra baş verən proseslər Ermənistanda hansı vəziyyəti proqnoz edir? Milli Məclisin üzvü Ceyhun Məmmədli ilə bu haqda danışmağa çalışacağıq. Hər vaxtınız xeyir olsun Ceyhun müəllim. Salam verirəm sizə Arbində kanalından. Ceyhun müəllim, elə Ermənistan özünün də statistika komitəsinin təqdim etdiyi son məlumatlara əsasən daha çox 90-cı illərlə biz müqayisə eləsək ölkədən çıxan əhalinin sayı da artıb. Vəziyyət sosial-iqtisadi böhrandır. Ümumiyyətlə hal-hazırdakı vəziyyətlə bağlı istərdik ətraflı siz danışasınız. Buyurun. Bəli, sizin də qeyd etdiyiniz kimi hazırda Ermənistanda demoqrafik vəziyyət ürəyə açan deyil. Statistikaya biz baxanda rəsmi məlumatlara əsasən 90-cı illərin əvvəllərində Sovet hökuməti dağılmamışdan 3,5 milyon Ermənistanda əhali var idi. Sonrakı dövrdə bu rəqəmləri ermənilər 3 milyon rəqəm təqdim edirlər. Ancaq reallıqda isə Ermənistanda real əhalinin sayı 2 milyondan artıq deyil. Və burada bir məqamı da nəzərə almaq lazımdır ki, bugün Ermənistanda çox sürətli xaricə bir axın var və əhalinin böyük əksəriyyəti Ermənistandan qaçmağa çalışır və xüsusilə də vətən müharibəsindən sonra Ermənistanın hazırki düşdüyü durumda biz bunu daha açıq şəkildə görürük. Məsələn, mən sizə bir rəqəm deyim. Ermənistanın bir Şirak rayonu var. Oranın əhalisinin 70%-i Rusiyadadır. Yəni, bu böyük bir göstəricidir və biz xatırlayırıq ki, o vaxt Paşinyan bir Ermənistanın inkişafı ilə bağlı bir strategiya açıqlamışdı ki, Ermənistan əhalisinin sayının 5 milyona çatdırılması ilə bağlı, yəni bir plan kimi bu müəyyənləşdirilmişdi. Amma reallıq ondan ibarətdir ki, bu azalma sürətlə baş verir. Hətta Ermənistan əhalinin sayının artırılması məqsədi ilə ailədə 1, 2, 3 uşaq olmasından asılı olaraq müəyyən bir vəsaitlər də ayırır. Ancaq buna baxmayaraq, bu açıq hiss olunur ki, əhalinin sayında ciddi azalma var və bu da onunla bağlıdır ki, Ermənistanın ümumiyyətlə gələcəyinə bir inamsızlıq var. Ümumiyyətlə cəmiyyətdə ciddi narahatlıq var. Və onu da qeyd etmək lazımdır ki, xüsusilə də bu Azərbaycanın qələbəsindən sonra bu proses özünü çox açıq şəkildə göstərir. Yəni, o mənada ki, bugün ermənilər nə qədər də optimist olmağa çalışsalar da, əslində bugün Ermənistanda çox ciddi problemlər var. Çoxlu sayda Ermənistanın əhalisi bu döyüşlərdə həlak olubdur. Ümumiyyətlə, ermənilər böyük xəyallarla yaşayırdılar. Bu xəyallar puç olubdur. İndi düzdür, bugün Ermənistan daxilində müəyyən qüvvələr yenidən bəyanatlar verirlər, amma real vəziyyət heç də ürəyə açan deyil. Yəni, bu bir mənalı olaraq açıq aydın görsənir. Yəni, indi bugün pandemiya ilə bağlı o qədər xaricə getmək imkanları yoxdur. Amma bu aparılan araşdırmalar göstərir ki, Ermənistan əhalisinin böyük əksəriyyəti bugün yol axtarır ki, həmin yol vasitəsi ilə Ermənistandan xaricə getsin və bugün ölkənin bu düşdüyü vəziyyətdən xilas ola bilsin. Ceyhun müəllim, Ermənistan hələ 30 il bundan əvvəl həmin torpaqları işğal etməklə ən böyük arzuları, istəkləri həm də bir iqtisadi inkişafa nail olmaq idi. Amma bugün nə baş verir? İqtisadi tənəzzül. Və bugün Ermənistan region dövlətləri arasında tənəzzül yaşayan aparıcı ölkələrdən biri də elə Rusiyanın statistika komitəsinin məlumatlarında da istinad eləsək, bunu demək olar. Niyə Ermənistan bugün iqtisadi tənəzzülə uğradı? Burada siz də qeyd etdiniz, bir dənə rəqəmə nəzər salaq. Bilirik ki, biz Ermənistanın ümumiyyətlə iqtisadiyyatı və Ermənistan əhalisi Qarabağdan çox ciddi şəkildə bəhrələnirdi. Bir dənə rəqəmə biz nəzər salaq ki, təkcə Ermənistanın taxıl istehsalının 47,3% Qarabağdan təmin olunurdu. Yəni, bu demək olar ki, 50%-dən burada söhbət gedir və Qarabağın o müxtəlif sərvətlərindən onlar davamlı olaraq bəhrələnirdilər. Yəni, burada mən o işğal olunmuş ərazilərin bir qismində onlar taxıl əkirdilər. Məsələn, bizim Cəbrayıl Qubatlı o Zəngilan zonasında, o zonalarda
bunların nar bağları, heyva bağları, xüsusilə Cəbrayılda. Yəni burada Ermənistan öz iqtisadiyyatını təmin etmək üçün çox ciddi şəkildə istifadə etməyə çalışırdı. Qeyd etdiyimiz kimi taxıldan istifadə, burada meyvə bağlarından istifadə, eyni zamanda su elektrik stansiyaları burada inşa olmuşdu ki, o elektrik stansiyalarından həm Qarabağda, həm də Ermənistanda istifadə olunurdu, su hövzələrindən istifadə olunurdu. Amma burada müxtəlif yəni, amillər öz rolunu ciddi şəkildə oynuyor. Məsələn, biz televiziyadan da görürük. Eləcə də mən özüm onun bilavasitə şahid olmuşam ki, məsələn, indi ermənilər inkişafdan, tərəqqidən danışırdılar. Demək, İrəvanı çıxmaq şərti ilə kənar rayonların hamısında çox acınacaqlı vəziyyətdir. Yəni biz bunu televiziyalarda da tez-tez görürük. Qarabağın özündə onlar çox acınacaqlı bir durumda yaşayırdılar. Yəni buna cənab prezident də bir neçə dəfə toxundu. Yəni heyvanların yaşamadığı yerdə onlar yaşayırdılar. Yəni burada bir çox amillərin rolu var. Bir əhali ilə bağlı məsələlər var. Yəni əhalinin kifayət qədər olmaması öz təsirini burada göstərirdi. Digər bir məqam əhalinin özündə inamsızlığın olmaması. Yəni bu ermənilər bu torpaqları işğal etsələr də bu bilirdilər ki, bu torpaqlar onların torpağı deyil. Digər bir vacib məqam isə korrupsiya. Burada yəni rüşvətxorluğun olması, vəsaitlərin mənimsənilməsi. Yəni bu diqqətlə biz xüsusilə Qarabağda araşdıranda görürük ki, burada bu qazanılan pullar ciblərə gedirdi. İstər burada onlar bizim qızıl yataqlarında istismar edirdilər və digər məsələlər vardı ki, bunlar dövlət büdcəsinə getmirdi. Yəni burada o yenə də mənimsəmə, yenə də şəxsi büdcələrə vəsaitlərin gedilməsi və ümumiyyətlə bu prosesdən düzgün istifadə edilməməsi özünü açıq şəkildə göstərirdi. Düzdür, burada Paşinyan hakimiyyətə gəldikdən sonra müəyyən ilk günlərdə rüşvətxorluğa qarşı mübarizə aparmağa çalışdı. Amma bugün yenidən Ermənistanda, yenə də biz bu proseslərin çiçəkləndiyinin şahidi oluruq. Ceyhun müəllim, korrupsiya, rüşvət bu ölkədə məsələlərə xüsusilə toxunacaq. Amma çox maraqlı bir məsələyə siz münasibətinizi bildirdiniz. İstəyərdim ki, ətraflı olaraq o barədə danışaq. 30 ildir Ermənistan müstəqil əldə etdikdən bu günə baxmayaraq ki, həmin Azərbaycanın o iqtisadi inkişafa nail olacaq bir cuşələrini işğal etmişlər. Amma iqtisadi inkişafa nail ola bilmədilər. Xüsusilə də Qarabağda yaşayan ermənilər daha çox iqtisadi vəziyyətdən əziyyət çəkirdilər və Ermənistan əhalisi ilə müqayisədə çox çətin durumda yaşayırdılar. Sizcə bunun fərqi nəyinə bağlıdır? Bəli, sizin qeyd etdiyiniz kimi bu Qarabağ bölgəsi ən zəngin bölgələrdən biridir. Su hövzəsi kifayət qədər var. Burada təbii sərvətlər var. Qızıl yatağı və digər bu yöndə demək kifayət qədər zəngin imkanlar var. Bu onunla bağlıdır ki, yəni bu müddətdə mən yenə onun üzərində dururam ki, yəni ermənilər bu prosesdən düzgün istifadə etmədilər. Ümumiyyətlə uzun müddət Sarkisyan Kosaryan rəhbərliyi etdi. Onda da dövlətdə ümumiyyətlə hansısa bir dövlətin iqtisadiyyatının güclənməsindən yox, daha çox şəxsi maraqlardan söhbət gedə bilərdi. Yəni biz baxırıq, Qarabağda bu qədər imkanlar var. Bu qədər təbii sərvətlər var. Ümumiyyətlə, biz oradan çıxanda bizim orada qoyduğumuz müəyyən evlərdən nə qədər söküblər, dağıdıblar, orada Azərbaycanın o vaxtı ilə əhalisini istifadə etdiyi əşyalardan istifadə ediblər, bir qismini satıblar. Buna baxmayaraq, Ermənistan heç bir uğur əldə edə bilməyib və burada yenə də biz ona gəlirik ki, daha çox Qarabağda pulların yuyulmasından, korrupsiyadan söhbət gedə bilər. Yəni, bugün Ermənistanın özündə çox ciddi problemlər var. Ümumiyyətlə, Ermənistan diasporası suallar verir. Ümumiyyətlə, xaricdə olan ermənilər bu qədər də bunlara ianələr edilib. Bu qədərlər də yardım edilibdir. Yəni, hər il Qarabağın ayaqda qalması üçün biz bilirik ki, konkret fondlar vardı və bu fondlar vasitəsilə pullar ayrılırdı. Amma burada, yəni, bu birbaşa dövlət maraqlarının yox, şəxsi maraqların olması, burada şəxsi maraqların ancaq güdülməsi, burada digər məsələ, orada kifayət qədər əhalinin olmaması, yəni, indi ermənilər deyirlər, biz baxırıq, ərazilərin böyük əksəriyyətini dağıdıblar. Yəni, orada yaşayış olmayıb. Düzdür, indi Suriyadan, Livandan müəyyən əhalinin bir hissəsini gətirib Zəngilanda ayrı-ayrı yerlərdə məskunlaşdırmağa çalışırdılar. Ermənistanın özünün əhalisinin də buna demək o qədər potensial imkanı yoxdur. Və mən bir də sizə onu deyim ki, mən özüm xarici səfərlərdə olanda bir neçə dəfə təsadüfən
Qarabağdan olan ermənilərlə mənim ünsiyyətim olub. Onlar idarəçilikdən çox ciddi narazılıq edirdilər. Yəni orada ayrı seçkilin olmağından, yəni məsələn, mən Moskvada səfərdə olarkən təsadüfən bir biz yol gedərkən taksidə bir erməni ilə rastlaşdıq. O bizə real vəziyyətdən danışırdı. Biz bilirik ki, Bakıdakı ermənilərin bir hissəsi də köçmüşdü ora. O dedi, mən getdim orada biraz yaşadım, ayrı seçkiliyi gördüm, ədalətsizliyi gördüm, bizə qarşı olan bu münasibəti gördüm və bu eyni vəziyyət Qarabağda da var idi. Yəni, bu məsələlərə görə əhali Qarabağdan da köç edib, yəni Rusiya ayrı-ayrı yerlərə gedib orada yaşayırdı. Və burada bir də o məsələ var ki, bilirsiniz, ermənilər, düzdür, nə qədər çalışsalar da, amma mən onun üzərində dururam ki, onlar bilirdilər ki, bu torpaqlar onların deyil. Yəni, dağıtsalar da, orada mən işlər görməyə çalışsalar da, bu onu göstərirdi ki, onlar bilirdilər. Ona görə burada hansısa bir uğurlu layihədən söhbət gedə bilməz. Daha çox, məsələn, biz qızıl yataqlarına baxaq orada. Ümumiyyətlə, Qarabağda kimlər istifadə edib, Şuşada kimlərin villaları var. Yəni, burada daha çox hansısa bir dövlətçilikdən söhbət gedə bilməzdi. Burada hansısa klanların marağından, hansısa qrupların bir marağından gedirdi. Ceyhun müəllim, 30 il ərzində Azərbaycan tərəfi həmin ərazilərin Ermənistan tərəfdə yeraltı və yerüstü sərvətlərinin işğal olunması ilə bağlı birbaşa sübutları olmaya bilərdi, amma torpaqlar azad olundu və bugün Azərbaycan tərəfi dünyanın aparıcı ölkələrinə və maliyyə qurumlarına bir daha sübut elədi ki, bugün həmin ərazilərdə, xüsusən yeraltı sərvətləri ermənilər zəbt etməklə xarici ölkələrə daşıyıblar. Bu, həm Birləşmiş Ştatlar, Kanada, Avropanın bir sıra ölkələrinin banklarına yatırılıb. Sizcə bunun əsas səbəbi nə ilə bağlıdır? Burada sizin dediyiniz məsələ ilə bağlı, məsələn, çox həqiqətən də bir reallıqdır. Bizim Qarabağda qızıl yataqlarımızı istismar edir. Əgər bu yataqlar düzgün istismar olunsaydı və o dövlət büdcəsinə yatırılsaydı, bu, kifayət qədər böyük bir vəsait edir. Düzdür, onun Ermənistan iqtisadiyyatına böyük bir təsiri var, biz bunu bilirik. Yəni, Ermənistan iqtisadiyyatı bundan müəyyən mənada qidalanırdı. Amma burada yenə də biz o məsələyə gəlirik ki, yəni Ermənistanın, Qarabağın özündə hansısa bir dövlətçilikdən, dövlətdən söhbət gedə bilməzdi. Yəni, biz indi qondarma rejim deyirik, düzdür, onlar ayrı-ayrı nazirlər yaradıblar, ayrı-ayrı qurumlar yaradılar. Bu işdə elə deyil və bir də bir məsələni qeyd etməliyik ki, Qarabağda ayrı-ayrı sahələri xaricdə yaşayan müəyyən ermənilərə vermişdilər və onlar ondan istifadə edirdilər. Və orada o vəsaitlər siz dediyiniz formada xaricdəki hesablara yatırılırdı və bu, məsələn, indi Ermənistanın əvvəlki prezidenti Koçaryan kifayət qədər zəngin və imkanlı bir insandır. Bu vəsait haradan əldə olunubdur? O uzun müddət Qarabağda rəhbər vəzifələrdə işlədi. Sonra gəldi Ermənistanda işlədi, amma yenə də Qarabağa nəzarət onların əlində idi, yenə də həmin sərvətlərdən onlar istifadə edirdilər və həmin vəsaitlər də xaricə gedirdi və xaricdəki banklara yatırılırdı. Və ya məsələn, biz bunu üzümçülüklə də bağlı deyə bilərik, bunu digər sahələrlə də bağlı deyərik. Yəni, burada bu vəsaitlər ancaq şəxsi maraqlara xidmət edirdi. Yəni, əslində, biz diqqətlə baxanda bu qədər qızıl ehtiyatı, indi burada bizim başqa sərvətlərimiz var. Meşələri qırıblar, su ehtiyatı, orada çoxlu sayda elektrik stansiyaları tikmişdilər, oradan vəsait qazanırdı, orada müəyyən onlar zavodlar açmışdılar, fabriklar açmışdılar, bu vəsait hara gedirdi. Əslində, bu vəsaitlər düzgün istifadə olunsaydı, müəyyən mənada Qarabağda, Ermənistanda da əhalini təmin etmək olardı. Düzdür, onlar əslində Qarabağdan, indi biz bu məsələyə toxunduq, Ermənistan iqtisadiyyatı Qarabağdan son illər ciddi şəkildə qidalanırdı. Bugün Ermənistanda gərgin o iqtisadi vəziyyətin yaranma səbəblərindən də biri odur ki, onlar artıq Qarabağdan bu vəsaiti əldə edə bilmirlər, taxılı əldə edə bilmirlər. Ceyhun müəllim, sizin şərhinizdən belə aydın olur ki, Ermənistan onun iqtisadiyyatı birbaşa işğal olunmuş torpaqlardan, yəni Qarabağdan bəhrələnib. Artıq bu imkanlardan Ermənistan məhrum oldu. Bundan sonra siz Ermənistanın iqtisadi, sosial durumu necə proqnoz edirsiniz? Ümumiyyətlə, burada bir başqa məsələni də qeyd edək ki, ümumiyyətlə, Ermənistanın iqtisadiyyatı onun əlində deyil. Yəni, məsələn, biz baxaq dəmir yol nəqliyyatına və digər bir çox sahələrə baxaq ki, ümumiyyətlə, burada Rusiya şirkətləri, Rusiya dövlətinin ayrı-ayrı qurumları
bunu demək əllərində cəmləşdiriblər və bu istiqamətdə işlər gedir. Ermənistan hazırki vəziyyəti heç də yaxşı deyil. Yəni, siz təsəvvür edin, bir statistikanı qeyd etdi. Yəni 50%-ə yaxın məsələn taxıl tədarükü. İndi burada təkcə taxıl deyil. Burada digər kənd təsərrüfatı məhsulları var idi ki, həmin məhsullar Qarabağdan əkilirdi və Ermənistana gedirdi və burada üzüm sahələri var, meyvə bağları var və digərləri var və bu bütövlükdə götürdükdə Ermənistan iqtisadiyyatı üçün çox ciddi bir problemdir. Yəni bunu artıq Ermənistan açıq özü də etiraf edir və hiss edir. Çünki Qarabağ torpaqları həqiqətən çox münbit torpaqlarıdır və burada kifayət qədər kənd təsərrüfatı üçün imkanlar vardır və hətta Ermənistanın özündən gəlib Qarabağda çox ciddi əkin işlərini həyata keçirdilər və ümumilikdə götürdükdə isə bugün həm müharibənin vurduğu yəni ziyan, həm hazırki Ermənistan əhalisinin vəziyyəti, bugün Ermənistanın 8 milyard xarici borcu var, bugün Ermənistanda maaşlarda, ümumiyyətlə bugün çox problemlər var. Məsələn, biz Qarabağda müharibədə iştirak etmiş insanları bugün statusu məlum deyil. Ümumiyyətlə, onlara pensiyaların verilməsi ilə bağlı qeyri-müəyyənlik var. Ümumiyyətlə, bugün Ermənistan öz ordusunu saxlamaqda, öz dövlət məmurlarına maaş verməkdə ciddi çətinlik çəkir. Ermənistanı çox ciddi problemlər gözləyir. Yəni, burada Ermənistan iqtisadiyyatı artıq biz deyə bilərik ki, çöküb və bir də bu yalnız bizim fikirlərimiz deyil. Biz xarici ekspertlər, son vaxtlar xarici informasiya vasitələri bununla bağlı çox ciddi həyəcan təbirləri çalır və əslində, yəni Ermənistan üçün biz bunu hər zaman deyirik, bu son nizamlama bir pəncərə idi. Təəssüf ki, Ermənistan hələ ki bundan istifadə etmir. Ceyhan, doğru məsələyə toxundunuz. Əslində, təkcə biz və yaxud da Ermənistan kütləvi informasiya vasitələri, bir sıra statistik qurumlar bunu demir. Beynəlxalq maliyyə qurumları da hesab edir ki, bundan sonra Ermənistanı çox ciddi, təkcə hərbi siyasi deyil, iqtisadi tənəzzül də gözləyir. Bu vətən müharibəsi özünü bir daha göstərdi. Amma Azərbaycan humanizm nümayiş etdirərək həm 10 noyabr bəyanatı, eyni zamanda 11 yanvar bəyanatına uyğun olaraq yenə bir imkanlar təşkil elədi Ermənistan tərəfə. Bəs ermənilər bu kommunikasiya xidmətlərinə, bu növbəti nəqliyyat, iqtisadi, əməkdaşlıqdan, bu qovuşaqlardan sizlə niyə imtina eləmək fikrindədir? Amma bilərəkdən dövlət başçısı qeyd eləmişdir, istəsələr də, istəməsələr də bu layihələr gerçəkləşdiriləcək. Bir mənalı, bilirsiniz, əslində yəni Ermənistan biz diqqətlə baxanda, təhlil edəndə bütün layihələrdən təcrid olunubdur. Yəni neft, qaz kəmərləri, əslində vaxtında Ermənistan düzgün yol seçseydi, Azərbaycanla əməkdaşlıq etseydi, bu qədər acı bir duruma düşməzdi. Bugün biz real baxaq. Yəni, Ermənistanın heç bir təbii sərvətləri yoxdur. Ermənistan nə vaxta kimi xaricdən gələn vəsaitlə 1 milyon, 2 milyon, 5 milyon vəsaitlə ayaqda dura biləcək? Ermənistan bütün ətrafındakı dövlətlərə qarşı düşmənçilik elan edib. Reallıq ondan ibarətdir ki, bugün Ermənistanın xilası üçün bir yol var. O da bu Zəngəzur dəhlizi ilə bağlı yəni yaranmış vəziyyət, kommunikasiya layihələridir. Yəni, bununla da Ermənistan iqtisadiyyatı müəyyən mənada vəziyyətdən çıxa bilər. Əslində, bu layihələr vasitəsilə böyük bir layihə icra olunacaq. Yəni, Orta Asiya respublikaları da bu layihədə iştirak edə bilər. Digər Əfqanistan, Pakistan, yəni bu kommunikasiya layihələri bütövlükdə regionun, o cümlədən də Ermənistanın inkişafına çox ciddi töhfə verə bilər. Yəni, bu vəziyyətdən başqa formada Ermənistan çıxa bilməz. İndi biz baxırıq, o bəzən Xüsrədə Koçaryan bəyanatlar verir, biz Hadrutu qaytaracaq, biz Şuşanı qaytaracaq. Hansı vəsaitlə, hansı iqtisadiyyatla? Yəni, onsuz da müharibədən əvvəlki dövrdə sən silahı kreditə alırdın, borcu alırdın ya da sənə bağışlanırdı. Sən öz pulundan silahı almırdın. Bunu hamımız bilirik. Və sənin iqtisadiyyatın da onun hesabına, xaricdən gələn iyanələr hesabına dolanırdı. Və müharibədən sonraki dövrdə isə artıq sən bu prosesi düşünüb əməkdaşlığa açıq olmalıydın. Amma burada məsələ nədir? Bilirsiniz, bu millət o qədər zəhərlənib ki, bu zəhərli ideologiya, türk, Azərbaycan düşmənçiliyi, özü haqqında yüksək fikir, müştəbəli bu millətin artıq qanına işləyib və bunlar onun bir girovuna, əsrinə çevriliblər. İndi bir də onu nəzərə almalıyıq ki, Ermənistan hazırda seçkilərə gedir. Ümumi ictimai nəzərə alınaraq, istər hakimiyyət, istər müxalifət, hamısı revanşist bəyanatlar verir və təxribatçı çağırışları ilə seçilirlər. Mən düşünürəm ki, Ermənistanda bu seçkilərin nəticələrindən sonra onlar daha bu prosesə
düzgün baxa biləcəklər. İndi orada düzdür, müxtəlif yanaşmalar var, çox ciddi proseslər gedir. Amma ümumilikdə götürdü istəyirsə bir məsələni də qeyd etmək lazımdır ki, bugün Ermənistan xalqının bir hissəsi də bu reallığı anlayır. Sadəcə Ermənistan elə bir dalana gəlib ki, oradan çıxa bilmir. Çünki öz ideologiyalarını, mən qeyd etdiyim kimi, bu zərərli fikirlərinin onlar əsrlərinə çeviriblər. Ceyhun müəllim, bugünkü hadisələr onu deməyə əsas verir ki, əslində Ermənistan əhalisi çoxdandır bunu anlayıblar ki, o torpaqlar heç vaxt onların olmayıb və olmayacaq. Amma həmin torpaqlardan kifayət qədər qazanc əldə edən Ermənistan və hakimiyyəti, eyni zamanda xarici qüvvələr var. Amma bir şeydə nəzərə alaq ki, Ermənistanda xarici himayədarlar və lobbiçilik sayəsində indiyə kimi bu ölkə yaşayıb. Bugün niyə həmin xarici sərmayədarlar Ermənistandan imtina edirlər? Sizcə səbəb nədir? Bu, siz onu yaxşı qeyd etdiniz. Bir məsələni qeyd edək ki, zaman-zaman biz görürdük ki, Qarabağda müəyyən xarici şirkətlər biznes demək layihələri icra edirdilər, xüsusilə Fransa və digər. Zaman-zaman bununla bağlı Azərbaycan notalar da verib, müəyyən dövlətlərlə bağlı bu işləri görüb. Hazırda söhbət ondan gedir ki, bugün Ermənistanın artıq çöktüyünü hamı görür. Yəni, bilirsiniz, ağlı başında olan heç bir demək, investor gedib Ermənistana vəsait yatırmaz. Yəni, əhali sürətlə azalır, bu proses var, qeyri-sabitlik var, iqtisadiyyat çöküb. Ona görə burada hansısa bir investisiyaların yatırılmasından söhbət getmir. Çünki ümumiyyətlə, Ermənistanın gələcəyi qaranlıqdır. Yəni, biz bugün diqqətlə baxanda, prosesi təhlil edəndə, müxalifətin böyük əksəriyyəti sanki kordur və sanki ümumiyyətlə, indi bu reallıqdır. Bunlar ancaq ictimaiyyətə hesablanmış bəyanatlar verirlər və müəyyən fikirlər səsləndirirlər. Amma əslində isə, yəni burada hansısa bir sərmayənin qoyulmasından söhbət gedə bilməz. Əgər qoyulursa, bu Azərbaycan onun üçün daha geniş imkan yarada bilər. Sabitlik var, istiqrar var, amma Ermənistanda bu yoxdur. Ceyhun müəllim, Azərbaycan xalqı, ordusu, əsgəri həmin torpaqları işğaldan azad etdi. Və elə həmin torpaqların Müdafiə Nazirliyinin təqdim etdiyi kadrlarda diqqət yetirərkən belə bəlli olur ki, Ermənistan ümumiyyətlə o ərazilərdə yalnız sizin qeyd elədiyiniz kimi müəyyən mənada əkib becəriblər və bu ölkənin aqrar sektorunun 50% sizin dediyiniz kimi həmin torpaqlar hesabına formalaşıb və əsasən də yeraltı sərvətlərimizi istismar ediblər. Artıq həmin torpaqlar öz sahibinə qaytarılıb. Və işğaldan azad olunmuş ərazidə Qarabağ Azərbaycan üçün, onun iqtisadiyyatı üçün sizcə nə deməkdir? Bu çox böyük bir əhəmiyyət kəsb edir, amma mən bir məsələyə də qayıtmaq istəyirəm ki, bilirsiniz, ermənilər, yəni bizim təbii sərvətlərdən əlavə, siz təsəvvür edin ki, neçə rayon işğal olunmuşdu, kəndlər işğal olunmuşdu, burada evlərin bütün dəmirlərini, daşlarını, orada qalan digər bütün o əhalinin buraxdığı demək, texnikaları, onların hamısını da satıb. Yəni, buradan da vəsait qazandılar. Biz onu da qeyd edək ki, təkcə təbii sərvətlərlə yox. Məsələn, baxaq, Ağdam, Cəbrayıl, Füzuli, taxta, dəmir, bütün bunların hamısını onlar toplayaraq ayrı-ayrı ölkələrə satıblar və bundan da vəsait demək, əldə ediblər. Amma qaldı ki, Azərbaycanla bağlı artıq biz görürük ki, artıq cənab prezident dəfələrlə bölgəyə səfər edib. Qarabağda çox geniş imkanlar var. Yəni, burada həm bizim demək, su hövzələrimiz var. Biz xatırlayırıq ki, ötən il Azərbaycanda su ilə bağlı müəyyən çətinliklər yarandı. Bu su hövzələrindən istifadə edərək Azərbaycan öz kənd təsərrüfatını inkişaf etdirəcək. Burada münbit torpaqlarımız var. Yəni, kənd təsərrüfat üçün yararlı bizim torpaqlarımız var. Bu, Qarabağ özü həmişə üzümçülüklə, heyvandarlıqla tanınıbdır, bilinibdir. Burada bu sahələr çox ciddi şəkildə inkişaf edibdir və bu baxımdan burada artıq biz bu layihələri də görürük. Yəni, kənd təsərrüfatı ilə bağlı çox ciddi işlər görülə bilər və hazırda da görülür. Təbii sərvətlərlə bağlı işlər görülür. Yəni, burada o ermənilərin vaxtı ilə istifadə etdikləri yataqlardan, xüsusilə qızıl yataqlarından biz istifadə edəcəyik və bir də bölgənin çox ciddi turizm potensialı var. Biz onu da qeyd edək ki, əslində indi cənab prezidentin rəhbərliyi ilə 3 hava limanının inşası, ümumiyyətlə burada Şuşada müxtəlif tədbirlərin keçirilməsi, otellərin inşa olunması, tarixliyin qorunması, bu da bütövlükdə ölkə iqtisadiyyatına çox ciddi töhfələr verəcək.
Çox sağ olun Ceyhun müəllim, minnətdarıq sizə dəvətimizi qəbul etdiyiniz üçün. Bəli, dəyərli izləyicilər, Ermənistanda sosial-iqtisadi durum daha da çətinləşir. Bunu eyni zamanda dünyanın bir sıra aparıcı maliyyə qurumları da deyir. Və bu barədə biz Milli Məclisin üzvü Ceyhun Məmmədovun proqnozlarını da izlədik. Növbəti buraxılışlarda yenidən görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.